Dövlətə məxsus müəssisələrin idarə edilməsində şəffaflıq artacaq və səmərəlilik yüksələcək. Bu isə həmin müəssisə rəhbərlərinin işini də sağlamlaşdıracaq. Əmlak Məsələləri Dövlət Komitəsinin sədri Kərəm Həsənov bu istiqamətdə planlaşdırılan işlərdən danışıb. Dövlətə məxsus əmlakın daha səmərəli istifadəsi məqsədi ilə müəssisələrin maliyyə təsərrüfatı fəaliyyətində şəffaflıq artırılacaq. Bu barədə Əmlak Məsələləri Dövlət Komitəsi və Dünya Bankının təşkilatçılığı ilə keçirilən dövlət müəssisələrinin fəaliyyətində şəffaflıq və səmərəliliyin təşviqi adlı konfransda məlumat verildi. Əmlak Məsələləri Dövlət Komitəsinin sədri Kərəm Həsənov bildirdi ki, maliyyə təsərrüfat fəaliyyətində şəffaflığı artırmaq üçün 4 istiqamətdə işlər aparılacaq. Birinci hədəf olaraq biz dövlət müəssisələrinin idarə edilməsində mövcud qanunvericiliyə əsaslanan müəssisələrin təşkilatı hüquqi formaya çevrilməsi. İkinci hədəf müəssisələrdə korporativ idarə etmə prinsiplərində dövlət təmsilçiliyi institutunun formalaşdırılması, yəni müşahidə şuralarının formalaşdırılması, öz fəaliyyətlərinin qurulması istiqamətləri. Üçüncü hədəfimiz dövlət müəssisələrinin fəaliyyətində, təsərrüfat fəaliyyətində şəffaflığın və iqtisadi səmərəliliyin təmin edilməsi istiqamətidir. Və dördüncü istiqamət isə dövlət əmlakının özəlləşdirilməsi məsələləridir. Komitə sədrinin sözlərinə görə bu, dövlət müəssisələrinin fəaliyyətini sağlamlaşdırmağa imkan verəcək. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı isə qeyd etdi ki, dövlət müəssisələrində korporativ standartların tətbiqinin genişləndirilməsi rəqabət mühitini də sağlamlaşdıracaq. Dövlət müəssisələrinin idarə edilməsi ümumi strateji baxışla, ümumi iqtisadi inkişafla uzlaşdırılmalıdır. Yəni ümumi iqtisadi inkişaf hansı istiqamətə gedirsə, dövlət müəssisələrinin də islahatı mütləq şəkildə bu məsələləri nəzərə almalıdır. Zümrüd Tahirqızı, Vüqar Xanlarov, Aysel Fərziyeva, ATV Xəbər.